Ay, balam burda. Tamam, keç elə şou yaratdın. Keç. Şou yaratdın, yox heç. Burdan keçir ay balam. Nəsə verirsiz ki, gəl, gəl yerdə gəl. Azərbaycan qadı elə olur. Sən Gəlat yaradın çıxsın. Maşallahsınız siz. Siz maşallahsınız. Gedin. Külümü qoyum kişi başınıza. Külümü qoyum sənin kişi başına. Bildin? Dön yaxşı bax. Qara yeyin. Qadın qoyursan. Ay anan ayaq. Ayb olsun sizə də, ayb olsun bu hakimiyyətə də ki, namizədlərə belə münasibət göstərir. Səbir olun. Səbir ola bilirik, hə var? Səbir olmalıyıq biz. Nə başa kimi? Çaxmaya sizin nəyik? Gəlin oradan verin bizi, götür bura. Var olun, var olun siz. Açadınız. Daha bir dərə. Sizin kişilərlə biz görürdünüz. Açadınız. Bir saniyə masallı kənd keçid ayısı. Rəhim ol Allah. Belə açadınız, xanım, açadınız. Saniyə bayram ola. Nə baş verir? Necə saxlanırlar? Valla saxlayıbdılar, namizətlərimizi saxlayıblar. Bütün oradan namizətlərimizin hamısı oradadır. Nəyə görə saxlayıblar bilmirik. Harada gördük ki, namizədi qısqalar saxlayalar? Harada? Azərbaycan qarşımıza elə kəsirlər, sanki biz faşistik, sanki biz, nə bilim, erməniyik. Elə qoçaqsınız, gedin erməninin qabağını kəsir. Qarabağda gedin vuruşun. Qədər namurlarla vuruşun. Biz Azərbaycanlıyıq, bu vətəni sevirik. Mücadiləmiz vətən uğrundadır, Qarabağ uçundadır. Vəssalam. Kimi şıxlar? Yaşlarımızla, dalgında tutan ellerimizla, gerçekten kimi doğdumuzla, sabah, dert kimi bugün kimi doğdumuzla. Akra kadar sizden. Anne size çiğ köfte yersiniz. Nə verəsiniz? Siz yumruqsa başqa onlara heç nə vermirsiniz. Açatma da yox olur. Orada iş var. Hökumət sizə az pul verir. Nə verir ha bizə? Sizin nələr eləmir ki? Nə verir ha bizə? Nə verir? Allah aşkına ancaq ciplərdə gəzirsiniz, maşınlarda. Hanı gəzirik? Qaraşını pul verir. Yaşlar görüş cipimi. Deyə doludur ciplər, baxın. Ay sən Allah get, gedə işinlə məşğul ol. Get işinlə məşğul ol. Get yuxa qulağı sulama kimi. Ayıb olsun sizin kimi vətən. Azərbaycan vətəndaşı. Əgər bu da, yeri. Torpaq işğalda kefinlə danışırsınız, utanın. Kişilərin haqqı yoxdur, başında papaq gəzdirir. Qeyrət olmadı Azərbaycan kişisi, gərək papaq gəzdirməsin. Bax belə. Dağmısınız da papaqdan, niyə siz papaq? Ona görə ki, mən kişilərdən qeyrətliyəm. Mən nə görürsün ki, yazıqları soxdurmuşum. Açadınız.
Emin baba. Əliyev Məhəmməd, 68 aylı Cəlilabad kənd seçki dairəsindən namizəd. Etiraz edirəm. Açardınız. Açardınız. Vali Hümmət oğluyum. Gördüm, bərabər gidiyorum. Buyur, buyur, apar öyle. Versen de Açardınız. Əli Yevalı İslamoğlu. Müşahidəsi. Açardınız. Məhmədov İlham. Açardınız. Nəbiyev İlçisan.